Mübarək Ramazan ayının 26-cı gününün duası. İlahi Mahi rəhmətdir, nə yaxşı gəlmişəm məndə. Günahlardan, xətalardan bu ay dincəlmişəm mən də. Bu ayda hər nə qədri səy edibsə bəndə məşkurət. Bağışlanmışlar içdə bu zəlilin olan məhşurət. Əməllər etmişəm nalqı, tavazu etmərəm sənsən əməllərdən olan hali. İlahi hər nə etsəm də sənə xatir çalışdım mən. Bəli, riyakarlıq şərarında alışdım mən. Xudayım mən, hər nə etsəm də sənə layiq deyil, əhvit. Bu bəndən sən deyən, sən istəyən aşiq deyil. Əhvit.